Qusarda polis əməkdaşlarının keçirdiyi əməliyyat nəticəsində Rudik Haqverdiyev və Rəhman Ərzimanov ət satarkən saxlanılıblar. Məhsulun at əti olmasına dair şübhələr olduğundan ondan götürülən nümunələr müayinəyə göndərilib. Bəs əslində at ətinin insan orqanizminə hər hansı bir zərəri varmı və onu mal ətindən necə fərqləndirmək olar? Samirə İbrahim qızı ətraflı danışacaq. Mal əti adı altında at əti satdıqlarını etiraf etdilər. Onların satmaq istədiyi mənşəyi bilinməyən ətlərdənsə nümunələr götürülüb, laborator müayinəyə göndərilib. Hazırda faktla bağlı araşdırma aparılır. 32 ildir qəssab işləyən Firdovsi Abbasov deyir ki, alıcılar ətin mənşəyini ilk növbədə rənginə görə ayırt edə bilər. Birinci növbədə at əti tam qırmızı rəngdə yox, ciyərə bənzər tünd qəhvəyi rəngdə olur. Mal əti isə qırmızıdır. Həmçinin at ətinin üstündə olan yağ təbəqəsi mal ətinə nisbətən sarı rəngdə olur. Bundan başqa alacağımız ətin həkim nəzarətindən keçdiyindən də əmin olmalıyıq. Beyləqan rayonundan gətirilir, mütləq orada həkim nəzarətindən keçir. Bura gələndə isə Bakıya, Yasama rayonuna qida təhlükəsizliyindən keçir. Yoxluyurlar, möhürümüzü, peçatımızı vururlar. Biz başlayırıq cəmaata xidmət eləməyə. Baba, ət alanda nələrə diqqət edirsiniz? Çərin təmizliyinə, ətin təzəliyinə, rənginə. Əslində, sağlam ətin insana heç bir zərəri yoxdur, fərqi yoxdur. At əti ya dana əti. Yetər ki, heyvanın sağlamlığına, düzgün kəsim qaydasına nəzarət edilsin və satılan məhsulun mənşəyi düzgün göstərilsin. Heyvanlardan insana yoluxan çoxlu sayda xəstəliklər var. Buna zoonoz xəstəliklər deyilir. Ət alarkən, istər marketlərdə olsun, istər heyvan kəsim müəssisələrinə birbaşa satılan məhsullar olsun, bütün vətəndaşlar həmin satışı aparan adamlardan mütləq baytarlıq sənədlərini tələb etməlidirlər. Baytarlıq sənədləri olduğu halda əmin olmaq olar ki, bu heyvanlar normal şəraitdə kəsilib və sağlamlığı olan heyvandır. Alıcılar həm də baytarlıq norma və qaydalarına uyğun heyvan kəsimi aparılmayan yerlərdən ət və ət məhsulları almaqdan da çəkinməlidirlər. Samirə İbrahimqızı, Zaur Ağamir, İTV Xəbər.